mən sizə mağaralar haqqında danışacağam. Azıq mağarası. Azıq mağarası Qarabağın Füzuli şəhərinin yaxınlığında, yaxınlığında yerləşir. Azıq mağarasının sahəsi 8 kvadrat metr və 7, gir 7 girişi vardır. Azıq mağarası dünyanın ən qədim insan məskənidir. İnsan məskənlərindən biridir. Azıq mağarasında Mavi soq, mağara, mahara isə, qırqadan, qapa, maral at və digər vəhşi heyvanlarının sümükləri tapılmışdır. Sümükləri tapılmışdır. Bu sümük bu heyvanlar azfantroplar tərəfindən ovlanmışdır. Sümükləri bu heyvanın sümüklərinə sümükləri çox böyük idi. Bundan da məlum olur ki, qədimdə qədimi qədimdəki heyvanlar indikindən qat-qat böyükdür. Azut mağarasında ən qiymətli nümunə insan ağ çənə sümüyüdür. Bu sümüyü 1968-ci ildə Məmmədəli Hüseynov başçılığı etdiyi Azərbaycan Azərbaycan arxeoloqlar tapmışdır. Alimlərin fikrincə bu ağ çənə sümüyü 18-22 yaşlı qadına aiddir. Zağlar mağarası. Qarabağın Füzuli Yaxı oğlum, Yaxı oğlumda yerləşir. Buzerin mağarası Lerikdə yerləşir. Zar mağarası mağarası Kərbəcərdə yerləşir. Qazma mağarası isə Naftçıvanda yerləşir.